Ukraynanın silahlı qüvvələri Rusiyanın Kurchatov şəhərindəki Kursk Atom Elektrik Stansiyasına hücuma cəhd göstərib. Rusiya mətbuatı xəbər verir ki, hücum cəhdi Fransaya məxsus aviasiya bombası ilə edilib. Hava hücumundan müdafiə qüvvələrinin cavab tədbirləri nəticəsində bomba Atom Elektrik Stansiyasından 5 kilometr kənara düşüb. Ərazidə yanğın olub. Atom Elektrik Stansiyası özü və infrastrukturu ziyan görməyib.